Dolofon skanifer arımçayı. Təbiyyətdə çox yaxşı gizlənməyi bacaran bir çox heyvan var. Bunlardan biri də Dolofon skanifer arımçayıdır. Araneida ailəsinə aid olan bu hörümçək Qərbi Avstraliyada yaşayır. Dolofon skanifer arımçayının qeyri-adiliyi ondadır ki, hörümçək ağac gövdəsinə və budaqlarına elə sarılır ki, onu ağacdan ayırt etmək mümkün olmur. Axşamlar Dolofon skanifera öz torunda vaxt keçirir. Gün ərzində isə ağacın budaqları və ya gövdələri altında xarakterik bir şəkildə maskalanaraq gizlənir. Yerdə hərəkət etməyi də bacarır. Yetkin dişi hörümçək təxminən 8 mm uzunluqdadır. Erkəyi isə bir qədər kiçikdir. Ümumiyyətlə 4-5 mm-dir. Hörümçəyin alt hissəsi yastıdır. Bu da gündüz quşlardan, arılardan və digər yırtıcılardan qorunmaq məqsədi ilə kiçik budaqların ətrafına sarılmağa imkan verir. Gecələr isə ağaclar arasında iri bir tor hörürlər. Thank you.